Hər kəsə salam, mən Yeganə Muxtarlı, sizin coğrafiya müəlliminiz. Bu gün sizə Şimali Amerika materikinin daxili suları mövzusunu izah edəcəm. Bu cür izahların davamlı olması üçün kanala abunə olmağı, videoları bəyənməyi və hər hansı bir sualınız yaranarsa da şərh bölümündə qeyd etməyi unutmayın. Keçək video izahı. Şimali Amerika materikinin daxili suları materik üzrə qeyri-bərabər paylanmışdır. Materikin suları 3 okeana və daxili axarsız hövzəyə aiddir. Şimal Buzlu okean, Sakit okean, Atlantik okean və daxili axarsız hövzəyə aid olunur. Materikin ən böyük çayı, ən bol sulu çayı Mississippi çayıdır. Mississippi çayı öz başlanğıcını, belə deyək də, qollarını mərkəzi düzənliklərdən, böyük düzənliklərdən, Kordilyer dağlarından və Appalaç dağlarından götürür. Çayın mənbəyi burada, baxın, mərkəz hissədə İtaçka gölüdür. İtaçka gölündən başlayan Mississippi çayı öz dərəsi boyunca axır və Meksika körfəzinə tökülür. Mississippi çayının qolları Missouri, sağ qolları Missouri və Arkansasdır. Sol qolu isə Ohio'dur. Mississippi çayı Meksika körfəzinə töküldüyü yerdə delta əmələ gətirir. Eyni zamanda qeyd edilir ki, Mississippi çayı burada alluvial mənşəli Mississippi ovalığını formalaşdırır. Çay ümumiyyətlə sənayedə, təsərrüfatda, məişətdə geniş istifadə olunur. Mississippi həmçinin çayların atası da deyilir və çay Atlantik okeanı hövzəsinə aid olunur. Daha sonra qeyd edə bilərik buradan Atlantik okean hövzəsində Rio Grande çayını. Rio Grande çayı ABŞ və Meksika sərhəddindən axan çaydır. Yəni bu iki ölkənin sərhəddi rolundadır bu çay. Ki burada məsələn qeyd edə bilərik ki, Meksikada olan azadlıq istəyən, belə deyək də, insanlar ABŞ-a daha yaxşı həyat şəraiti üçün Latin Amerikasından, Meksikadan ABŞ-a keçirlər bu çay vasitəsilə. Məsələn, hər hansı bir iki dövlətin sərhəddinin çaydan keçməsinin nə kimi müsbət tərəfi var desək, əlavə olaraq, bu, belə deyək də, sərhəd üçün əlavə xərcin tələb olunmaması deməkdir. Eyni zamanda da sərhəddin dəqiq olması deməkdir. Daha sonra qeyd edə bilərik Sakit okean hövzəsinin çayları. Sakit okean hövzəsinə tökülən çaylar əsasən Kordilyer dağlarından, baxın, materikin qərb hissəsində Kordilyer dağlarından başlayan çaylardır ki, bu çaylar dağ çayları olduğuna görə qısa və bol suludurlar və öz dərələrində kanyon yaradırlar. Kanyonu yadımıza salaq ki, necə çay dərəsi idi, dib eroziyası nəticəsində yumşaq suxurların dərəni yuyub dərinləşdirməsi, dibə doğru dərinləşdirməsi ilə formalaşan dərə forması idi. Buranın çayları, baxın, Kolumbiya çayını qeyd edə bilərik, Yukon çayını qeyd edə bilərik. Buradan Colorado çayını qeyd edə bilərik ki, Sakit okean hövzəsinə aid olan əsas böyük çaylardır. Colorado çayının dərəsində dünyanın ən böyük kanyonu, Böyük kanyon formalaşmışdır. Sonra bu çaylardan enerji alınması məqsədi ilə, yəni üzərində seslər tikilmişdir. Hidroenerji əhəmiyyəti böyük olan çaylar hesab olunur. Daha sonra deyə bilərik ki, baxın, Kolumbiya çayı Kanada ərazisindən başlayır və gəlir ABŞ-ın ərazisində tökülür Sakit okeana. Colorado çayı isə ABŞ-ın ərazisindən başlayır, Meksika ərazisində Kaliforniya körfəzinə tökülür. Və hər iki çay demək olar ki, öz dərəsində estuar yaradır. Kolumbiya çayı üzərində böyük ses mövcuddur ki, ABŞ-ın ən böyük seslərindən biridir ki, bu da Grand Coulee sesidir. Kolumbiya çayı üzərində yerləşir. Daha sonra burada şimal-qərb hissədə Yukon çayını deyə bilərik ki, Yukon çayı buradan yayladan, Yukon yaylasının başlanğıcını götürür və Bering dənizinə tökülür. Şimal-qərb hissədən Bering dənizinə tökülür deyə bilərik. Sonra əlavə olaraq buradan qeyd edə bilərik Mackenzie çayını. Mackenzie çayı Böyük Kölə gölündən başlayır və buradan Beaufort dənizinə tökülür. Şimal istiqamətidir bu çayın da axını. Əlavə olaraq qeyd edə bilərik ki, Yukon çayını Sibir çayları ilə müqayisə edirlər. Buranın şimal istiqamətində olan çaylar, məsələn, axan çaylar Mackenzie deyə bilərik ki, ilin soyuq aylarında buranın çayları donur. Hudson körfəzinə tökülən iki çayı da qeyd edə bilərik ki, Nelson və Churchill çayları qeyd etmək olar.
Churchill çayı, baxın burada Churchill çayı başlayır Winnipeg gölündən və bu hissədən Nelson tökülür Hudson körfəzinə. Daha sonra burada böyük göllər sistemini Atlantik okeanı ilə birləşdirən müqəddəs Lavrenti çayını, Erie və Ontario arasında Niagara çayını qeyd etmək olar. İndi materikin göllərinə baxaq. Materikin gölləri əsasən tektonik buzlaq və ya tektonik mənşəlidir və demək olar bütün gölləri şirin suludur ki, burada ən duzlu göl Böyük Duzlu göldür. Digər şirin sulu göllərdən fərqli olaraq axarsız və şor suludur. Materikin şimal hissəsində burada tektonik və buzlaq mənşəli gölləri qeyd edək ki, Böyük Ayı gölünü qeyd edə bilərik. Böyük, baxın, Böyük Kölə gölü və ya Böyük Qul gölü də yazılır. Atabaska gölü və Winnipeg gölünü qeyd edə bilərik. Bu göllər hamısı şirin suludur və tektonik buzlaq mənşəlidir. Biz bilirik ki, materikin şimal hissəsində 4-cü dövr buzlaşmasının təsirinə məruz qaldığına görə buranın gölləri buzlaq mənşəli göllər olacaq. Sonra materikin mərkəzi düzənliklər ərazisində ABŞ-da böyük göllər sistemidir ki, buranın ən böyük şirin sulu gölləri hesab olunur. 5 dənə göldür. Baxın, yuxarı Michigan, Huron, Erie və Ontario gölləridir. Bu 5 böyük gölü deməli Atlantik okeanı ilə müqəddəs Lavrenti çayı birləşdirir ki, buradan müqəddəs Lavrenti çayı müqəddəs Lavrenti körfəzinə tökülür və okeana çıxışı mövcuddur. Sonra qeyd edə bilərik, Erie və Ontario göllərinin arasında Niagara çayı və eyni adlı Niagara şəlaləsi yerləşir. Burada belə deyək, turizm baxımından gözəl yer hesab olunur. Niagara şəlaləsi 53 metr hündürlükdədir. Guruldayan su deməkdir. Yəni səsi hətta 25 kilometr uzaqlıqdan belə eşidilir. Bu yuxarı göldən Atlantik, baxın, yuxarı göldən başlayaraq Atlantik okeanına qədər, baxın bura qədər 3900 kilometrə qədər gəmçilik kanallarının uzunluğu mövcuddur, qeyd etmək olar. Deməli, Şimali Amerikanın daxili suları bu qədər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.